İnsanların ilanların hücumuna məruz qalması faktına xüsusilə yay aylarında daha çox təsadüf olunur. Həyatı təhlükə, daha doğrusu ölüm qorxusu təsərrüfatlarda zəhmətkeşlərin işinə mənfi təsir göstərir. Bu il 2-3 ilan öldürmüşük otçalarkən biz də. Sahədə ilanlar çoxdur. İlan sancan şəxsə lazımi və dərhal tibbi yardım göstərilməzsə ölüm faktı qaçılmaz olur. Bu yerdə ən çox yada düşən ilan zəhəri əleyhinə zərdabdır. Bu vasitənin olmaması isə ölüm bahasına başa gəlir. Bu amilləri nəzər alaraq Qax rayon mərkəzi xəstəxanasında əvvəlcədən tədarük görülüb və kifayət qədər zərdab ehtiyat toplanıb. Fransadan idxal olunan zərdab 500 manata, Orta Asiya ölkələrindən gətirilən zərdab isə 300 manata başa gəlir. Bu vəsait xəstəxananın hesabına ödənilir və zərdab ilan sancımı ilə müraciət edən xəstələrə pulsuz vurulur. Hər zərdab 10 dozadır. Bunu olur da zəhərlənmənin dozasından, ağırlığından asılı olaraq bir xəstəyə də, 2-3 xəstəyə də istifadə etmək olar. Cari ilin 6 ay ərzində Qax rayon ərazisində ilan sancma halları qeydə alınmayıb. Buna baxmayaraq həkim briqadalar yaradılaraq kəndlərə ezam olunub, sakinlər arasında marifləndirmə işləri aparılıb. Həmən həkim briqadaları olduqları yerdə kənd vətəndaşlarını, rayon vətəndaşlarını məlumatlandırır ki, ilan vurma hallarında necə hərəkət etmək lazımdır. Ancaq profilaktik tədbirlərə baxmayaraq sahələrdə işləyənlər ehtiyatı əldən verməməlidirlər. Xüsusən də ilanların sıx kolluq ərazidə ola biləcəyi ehtimalı daha çoxdur. Əsasən ilanlar kol-kos ərazilərdə və otlaq sahələrində müşahidə olunur. Bəs ilan sancarsa ilkin olaraq nə etmək lazımdır? İlan sancan şəxs həkim köməyə yetişənə qədər bir çox məqamlara riayət etməlidir. İlanın dişlədiyi nahiyə yodlanmalı və həmin şəxs çoxlu maye qəbul etməlidir. Yaranı kəsmək və bu kimi hərəkətlər yol verilməzdir. Qarşıda bizi hələ isti günlər gözləyir. Odur ki, ehtiyatlı olmağınız məsləhətdir. Pərvanə Mustafayeva, İlkin Piranov, Mübariz Məmmədov, Kanal S xəbər.